Koronavirus pandemiyası dövründə immunitetinizi gücləndirəcək ən yaxşı vasitə baldır. Uzun illərdir arıcılıqla məşgul olan arıcı Şahin 1001 dərdin dərmanı olan balı evinizə gətirir. Vaxt itirməyə belə dəyməz. 3 kq bal alana 1 kq hədiyyə. Şuşa-Laçın yolundakı kənddə hazırda 60 erməni yaşayır. Kənd əhalisinin əvvəlləri köçmüş hissəsi, xüsusən qadınlar və uşaqlar tədricən geri qayıdırlar. Söhbət hardancadır? və nə baş verir? Videonu sona kimi və diqqətlə izləyin. Bir müddət əvvəl Azərbaycanlılar kəndə nəzarəti ələ keçirməyə çalışırdılar, lakin Erməni tərəfi Rusiya sülh məramı ilə görüşdü və sülh məramlarına Salatın kəndinin Ermənlərin əlində qalmağı olduğunu sübut etdi. Kənd Erməni bölmələri tərəfindən qorunur. Bu sözləri Şəhər rayonunun Sovet dövründən Yegsəxoq adlandırılan, lakin 1991-ci ildən həmin ərazidə erməni terrorçuları tərəfindən qətli edirilmiş milli qəhrəman Salatın Əskiyarovun şərəfinə Salatın kənd adı verilmiş kəndin qanunsuz rəhbəri Artak Akopyan Sputnik Ermənistan açıqlamasında söyləyib. O bildirib: "İndi Azərbaycan hərbçiləri kənddən 4 kilometr məsafədədirlər. Onlar öz mövqelərindədir. Biz də özümüzün bütün kəndlərindən əlaqə var. Vəziyyət sabitdir. Azərbaycanlılar tərəfindən də sakitlikdir. Kəndə halisinin əvvəllər köçmüş hissəsi, xüsusən qadınlar və uşaqlar tədric zəngəri qaydırlar. Məktəbdə dərslər yanvar ayında başlayacaq. Kənddə əvvəllər təxminən 180 erməni yaşayıb, indi isə 60 nəfəri qalıb. Bildirək ki, Şuşal açın yolu üzərində yerləşən Salatın kənd ərazisinə 19-cu əsrdən köçürülmüş ermənilər Sovet dövründə də orada yaşayıb və Azərbaycan vətəndaşı sayılıblar. Odur ki, Azərbaycan dövlətinin və şəxsən prezident İlham Əliyevin mövqeyinə görə Qarabağda münaqişə başlanmadanədək Azərbaycan yaşayış məntəqələrində yaşanmış və hazırda sənədləri ilə bunu təsdiqləyəcək və yenidən Azərbaycan vətəndaşlığını qəbul edəcək erməni sakinlərin həmin məntəqələrdə yaşamaq hüququ qorunur və onlar dövlətimiz tərəfindən bütün yaşayış imkanları ilə təmin edilməlidir. Ancaq qanunu yaşadıqları şəhər, qəsəbə və ya kəndlərdəki ermənlərin silahlanaraq hərbi birləşmələr təşkil etməsi qanunla qadağandır və 10 noyabr razılaşması əsasən hazırki şəraitdə ərazidə atəşəsinin qorunmasına təmin eləyərək sabitliyi qorunmalı olan Rusiya sülh məramları silahlı sakinləri təqslah etməlidir. Hazırda isə Rusiya sülhəramlarının mühəndis birləşmələri Qarabağın ermənlər yaşayan ərazilərində, xüsusilə Xankəndin ətrafında mina axtarmaq işini davam etdirir. Son məlumatlara görə, Dağlı Qarabağdakı Rusiya sülhəramlı qüvvələrinin mühəndis bölmələri 175 hektar ərazini, 49 kilometrdən çox yolu, 400-dən çox yaşayış minasını və sosial obyektləri təmizləyib və 5 minə yaxın partlayıcı obyekt aşkar edərək zərərsizləşdirib. Xankəndə ətrafının minalardan təmizlənməsi haqqında xəbərlər həqiqətən diqqət çəkir. Çünki 29 ilə yaxındır Xankəndi və ətraf rayonlar erməni işğalı altında olub və o zaman şəhər ətrafının niyə minalanması haqlı sual doğurur. Sözgəcdən əraziləri Azərbaycan tərəfinin məntiqilə heç vaxt minalaya bilməzdir. Ermənlər də uzun illər işğal zonasında keyfləri istədikləri kimi gəzib dolaşdıqlarından öz ayaqlarının altını minalaması Məndiksiz görünürdü. O halda anlaşılan budur ki, Ermənələr müharibə başlayandan, bəlkə də artıq Şuşa işğalından azad edildikdən sonra Xankəndə ətrafını özləri minalayıblar. Rusiya sülhməramlarının neçəsinin Xankəndi şəhərində yerləşməsi də maraqlı suallardan biridir. Rusiya rəsmi mənbələri bu rəqəmin 250 nəfərlik heyətdən ibarət olduğunu deyir. Bu yaxınlarda Xankənddə 250 nəfərlik sülhməramla kontingent üçün Lok modululu şəhərlinin tikintisi başa çatıb. Şəhərciy idman zalı, zabit evi, hamam, tibbi yardım məntəqəsi, yeməkxana, mətbəx, silah saxlama otağı və s.dan ibarətdir. Videonu sona qədər izlədiyiniz üçün sizə hər birinizə təşəkkür edirəm.